Bu gördüyünüz cihaz xüsusilə gigiyenasına, görünüşünə, üz dərisinə önəm verən xanımlar üçündür. Adı Silvarisdir, xüsusi bir cihazdır. Möhtəşəm botoks effekti verir, qırışların qarşısını alır, dəridə rəng bərabərsizliyini aradan qaldırır. Eyni zamanda dəridə yanaqlarınızda günəşdən qalmış ləkələr, su çiçəyindən qalmış ləkələr varsa, onu istifadə edə bilərsiniz. Belə yandırırsınız, 4 etapdan ibarətdir. Yandı. 4 etapdan ibarətdir xanımlar və bir etap 15 dəqiqədir, 4 etap ümumilikdə 45 dəqiqədir. Və əminəm ki, bunu istifadə edəndən sonra əlinizdən yerə qoymayacaqsınız. Belə eləyirsiniz, keçdi ikinci etapa. Belə eləyirsiniz, keçdi üçüncü etapa. Belə eləyirsiniz, keçdi dördüncü etapa. Və bu da levellərin dərəcəsidir. Gördünüz? Yandı. Gördünüz? İndi sizə göstərəcəm. Aha, baxın, leveli yandırdınız. Və nəylər dəyişəcək. Gördünüz, mavi işıq D vitamini də verir dəriyə.